Bakı Mühendisli Universitetində 8 noyabr zəfər gününə həsr olunmuş tədbir keçirilib. Bu tarix Qarabağa qovuşduğumuz vətən tarixidir. Ölkəmizin azadlığı, müstəqilliyi və ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olan vətən övladlarının əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib və ardından Azərbaycan Respublikasının dövlətini səsləndirilib. Zəfər yolu tarixi ilə bağlı video çap nümayiş olunduqdan sonra çıxış edən Bakı Mühendisli Universitetinin rektoru Profesor Havar Məmmədov vurğulayıb ki, 44 günlük vətən müharibəsi dövlətimizin tarixində, eyni zamanda hər bir Azərbaycanlının yaddaşında əbədi qalacaq ən parlaq səhifədir. Azərbaycanın ən ağırlı probleminin həlli üçün Ulu Öndər Heydər Əliyevin başlattığı işlərin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsini, tarixi faktlarla tədbir iştirakçılarının diqqətinə çatdıran rektor bizi zəfərə aparan yolun asan başa gəlmədiyini bildirib. Müzəffər Ali Başkomandan İlham Əliyevin şəxsi keyfiyyətləri, əzmi, qətiyyəti ilə əsrlərdir davam edən tarixi gedişatın dəyişdiyini, rəşadətli Azərbaycan ordusunun ərazi bütövlüyümüzü bərpa etdiyini deyən rektor, bütün dünyanın sürətli inkişafa nail olan ölkəmizin onun ordusunun gücünü gördüyünü bildirib. Qazanılan qələbənin Azərbaycanın həm hərbi, həm diplomatik, həm də siyasi müstəvdə zəfərinin təntənəsi olduğunu vurğulayan Havar Məmmədov bildirib ki, şəhidlərimizin xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaq və gələcək nəsillər onları hər zaman fəxr və qürurla yad edəcəklər. Qalib xalq kimi qələbəmizin il dönümünü qeyd etdiyimizi deyən rektor milli qürurumuzun xilas səhifəsi olan zəfər günü münasibətilə ən xoş arzularını çatdırıb. Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, Müzəffər Ali Başkomandan, Prezident Cənab İlham Əliyevin uzaq görən siyasəti, cəsarətli qərarlar və qətiyyəti ilə xalqımızın əldə etdiyi tarixi qələbədən danışaraq vurğulayıb ki, çox böyük peşəkarlıq, şücaət və fədakarlıq tələb edən döyüşlərdə Azərbaycan ordusu cəmi 44 günə şərəfli missiyanın öhdəsindən gəldi. Şuşa şəhərinin işğaldan azad olunması əməliyyatının dünya hərb tarixinin ən parlaq səhifələrindən birinə çevrildiyini deyən İradə Gülməmmədova, qələbənin qazanılmasına şəhidlərimizə, qazilərimizə və ümumilikdə ordumuza borclu olduğumuzu bildirib. Milli Məclisin deputatı Ceyhun Məmmədov, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında ordumuzun 44 günlük vətən müharibəsində möhtəşəm qələbə qazandığını, 30 ilə yaxın düşmən əsarətində olan torpaqlarımızın azadlığa qovuşduğunu, ərazi bütövlüyümüzün bərpa edildiyini vurğulayıb, müharibə zamanı baş verən proseslərdən qəhrəman Azərbaycan övladının göstərdiyi şücaətlərdən bəhs edib. Xalqımızın, tarixi zəfərimizin il dönümünü böyük qürurla, təntənə ilə qeyd etdiyini bildirən millət vəkili qələbədən dərhal sonra işğaldan azad olmuş ərazilərdə, həyata keçirilən sürətli quruculuq və bərpa işlərindən həmçinin gənc nəslin üzərinə düşən vəzifələrdən danışıb. Yeni Azərbaycan Partiyası Abşeron rayon təşkilatının sədri Bilman Vəliyev, Qarabağın incisi hesab edilən Şuşa şəhərinin düşməndən azad edilməsi günü olan 8 noyabrın tariximizə qızıl hərflərlə yazıldığını, bu qələbənin Azərbaycan xalqının tarixində, indiki və gələcək nəsillərin yaddaşında əbədi qalacağını bildirib. Ulu Öndər Heydər Əliyevin tarixi missiyasından ətraflı bəhs edən Bilman Vəliyev sonrakı mərhələdə Prezident Cənab İlham Əliyevin hakimiyyəti dövründə görülən işləri vurğulayıb, 44 günlük vətən müharibəsində hər kəsin vahid amalı uğrunda dəmir yumruq kimi birləşdiyini və tarixi qələbə qazandığımızı deyib. Sonra 44 günlük vətən müharibəsində iştirak edərək ağır yaralanan, Füzuli və Şuşanın azad olunmasına görə medallarla təltif olunan Bakı Mühendisli Universitetinin məzunu Qazi Pərviz Əliyev çıxış edərək keçdiyi döyüş yolu barədə təəssüratlarını bölüşüb. Daha sonra sənətşünaslıq üzrə fəlsəfə doktoru Məleykə Alıqızı çıxış edib və Qarabağla bağlı şeir səsləndirib. Tədbir Universitetin Bədii Yaradıcılıq Bölməsinin müdiri, sənətşünaslıq üzrə fəlsəfə doktoru Zəminə Axundovanın təşkilatçısı və quruluşçu rejissoru olduğu bədii hissə ilə davam edib. Nərmin Hüseynova, Fuad Şərbətov, BMO Xəbər.